Ölkə gənclərinin bilik və bacarıqları, iqtisadi fəallığı Gəncədə reallaşan forumda üzə çıxarılıb. Respublika Gənclər Debat Forumu qaliblərin müəyyənləşdirilməsi və mükafatlandırılması ilə sona çatıb. Gəncədə Respublika Gənclər Debat Forumuna yekun vurulub. Finalda Bakının Jokers və Biləsuvarın Aran Uşaqları komandaları mübarizə aparıb. Eyni zamanda forumun nəticəsi olaraq ən yaxşı 10 natiq və ən yaxşı hakim seçilib. Müxtəlif regionlardan müxtəlif komandalar prosesə qoşulmuşdu. Ümumi şəkildə 1000 nəfərdən çox gənc əhatə olunub bu forumda. Bugünkü bu ilin forumun mövzusu sahibkarlarla bağlı mövzu idi. Biz bundan sonra da cəmiyyətimizdə ən aktual və lazım mövzuları da müzakirə edib, cəmiyyətdə lazım olan birlikləri formalaşdıracaq. Gənclərdə həm də nitq qabiliyyətini inkişaf etdirən forum onların sahibkarlıq sayəsində məlumatlığının artırılması, sahibkarlığın inkişafında proteksionizm siyasətinin roluna həsr edilib. Gələcəkdə bu gənclər bu və digər sahədə, ictimai həyatda, elm sahəsində, digər sahələrdə öz mövqələrini müdafiə etməyə bacarmalıdırlar, fikir mübadiləsini aparmağa bacarmalıdırlar və eyni zamanda Azərbaycanımızın tanıdılması, Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasını bacarmalıdırlar. Ona görə düşünürəm ki, milli debatların bu sahədə apardığı iş təqdirə layiqdir. 3 ay davam edən forum çərçivəsində təlimlər, ekspertlərlə görüşlər və debat raundlar təşkil edilib. Gəncə Regional Forumunun ən yaxşı natiqi seçilmişəm. Debat bizə nə qazandırır? İlk növbədə bunu deyim. Debat biz gənclərə ilk növbədə digər gənclərlə fikir mübadiləsini aparmağı, faktlar üzərində araşdırmanın aparılması və nəticələrin çıxardılaraq bir-birinizə təqdim olunması və öz tərəflərimizə qarşı mövqeyimizin möhkəmləndirilməsini bizə öyrədir. Milli debat proqramı gənclərin və yeniyetmələrin fərdi inkişafına və marifləndirilməsinə yönələn ölkə səviyyəli proqramdır. Proqram çərçivəsində formal debatlar intellektual komanda oyunu formatında həyata keçirilir. Xəyalə Mürsəl, Pərvin Xudatoğlu, Gəncə.